Salam əleyküm, mənim ismim Təncər, familiyam Sultanbayev. Data Okul Mərkəzində, Arxitektura Design kursunda ikinci aylık dərsim var. Arxitektura indi qızışım, nə desəm burada, özgə çevir, gözəllik, yəngilənir. Data Okul Mərkəzinin şu üzrə bir yerdə okuyman özüm, Urganç Dövlət Üniversitetində. Kadastr fakültesinde sırtkı. Şimdi şöyle gelip getip yürüp yakınca oran var idi. Şu bölümün meslehet verdi. Şöyle şimdi bu okul merkezi açıklığına kendiydi. Sonra bir girip görek dedi. Sonra gelip görüp okuyman okuyman deyip yürüp bu vakit bir aradan bir yılını ötürgenliğe kıyım geldim de hazırlaş oku bürtme. Fikirleş, başka bir hayat var. Nezer sarışla özgerdi. Bundan taşkarı yenge bir grup badaşlar, dostlar. Adam özünü bir fikirleş dairesem. Yürüş duruşam, özgürlük ekende. Hareket etip bilemem mi, okumam mı ekende. Ne de bu, kirlab oldu. Özüm gözüm bilen görgenden ki, kirleşlerim, başkaları da özgürlük. Hareket ettik. Hazır dayamanımız, okup intilip batırmız. Bu da kalasa. Ders çayları yakışı. Damlamızdan yapırıp verip, söyleyip, çüntürüp, yazıp. Tesiratla verip, yan gece. Çünmükan yerlerimiz olsa sorup, çüntürüp, verelim. Yan deyi bizim grup arkadaşlarım varsa onlar bilenem yaxşı. Birbirimizle məsləhətləşib işimiz yani. İkinci ayda 3D Max dəstüründəmiz. Sırtkı fasadlarını, indi yengi çevir dizaynlarını yanıt tutmuş. Adam pasitənin şu cismani meynət etsə bir ösmü deyən də. Bir aqli meynətdən bir özünü fikirləşini, niyəsini bir yaxşı işlədi. Fikirləyib kətdə, fikirləşdə biraz kətdə etirsə, şu yaxşı arxitektur buluş. Yangidan yangi bir dizaynlar yaratış. Ben görtürmalarımı olayın məsələn yaxşı oxub, intilib, no maqsadı olsa şu maqsadına qədər hərəkət edib. Hərəkət etmək gərək, intiliş gərək. Gözləyən maqsadını hərəkət etmək etsə, erişədi adam.